Konserv məhsulları qida rasionumuzun böyük hissəsini təşkil edir. Bu məhsulları həm ev şəraitində hazırlayır, həm də marketlərdən hazır şəkildə əldə edə bilirik. Lakin bəzən belə məhsulların istehlakı zamanı orqanizmimizdə bir sıra problemlər yaşayırıq. Mütəxəssislər bildirir ki, konserv məhsullarından zəhərlənmə halları və ya digər problemlər bir çox səbəblərdən yarana bilər. Qida Təhlükəsizliyi İnstitutunun Keyfiyyətə Nəzarət Departamentinin şöbə müdürü Cavidan Quliyev bildirir ki, ev şəraitində konservləşdirmə prosesi reseptor əsasında həyata keçirilməlidir. İstifadə olunan xam mal və köməkçi məhsullar təmiz, steril olmalıdır. Məsləhət görərdim ki, istifadədən əvvəl sterilizasiya prosesinə məruz qalsın, qaynadılma getsin ki, içərisində kənar birləşmələr qalmasın. Konservləşdirmədə istifadə edilən qapaqlar bir dəfəli istifadə üçün nəzərdə tutulmalıdır. Onların üzərində əgər hər hansı bir past və ya digər ləkələr varsa istifadə edilməməlidir. Konservləşdirmə prosesində istifadə edilən qablarda hər hansı bir çat və yaxud da ki, zədə olmamalıdır. Qaynama zamanı temperaturun yüksək olmasına da diqqət edilməlidir. Mağazalardan əldə etdiyimiz konserv məhsullarını istehlak edərkən üzərindəki etiket məlumatlarından başqa mütləq qablaşdırmaya da baxmalıyıq. Qapaqda olan bambaş əlamətləri həmin məhsulun içərisində mikrobioloji proseslərin getdiyini göstərir ki, belə məhsulları almamağı tövsiyə edirik. Həmçinin konservləşdirilmiş məhsullar müəyyən bir termiki emal prosesinə məruz qaldığı üçün, öz qida dəyərini müəyyən qədər itirdiyi üçün yaxşı olar ki, bu məhsulları bir il müddətində istifadə etsinlər və açıldıqdan sonra onu nə qədər müddətdə istifadə etmək lazımdırsa, artıq bu istehlakçının öz istəyindən asılı olaraq düzgün saxlama şəraiti gözlənilməklə həyata keçirilir. Konservləşdirilmiş məhsulları açdıqdan sonra onun keyfiyyət göstəricilərini müəyyən edə bilərik. Birinci növbədə baxmaq lazımdır ki, məhsullar öz toxunuşunu, öz quruluşunu, fiziki quruluşunu itiribmi? Əgər itiribsə, məhsulun içərisində digər çöküntülər varsa və ya bir qabarcıqlanma varsa, kənar qoxular varsa, həmçinin məhsulun dadında dəyişmə varsa, belə məhsulları istifadə etməməyi tövsiyə edirik. Həmçinin kənar birləşmələr də olmamalıdır məhsulun içərisindəki. Bu da mikroorqanizmlərin təsir nəticəsində yarana bilər. Cavidan Quliyevin sözlərinə görə, əgər açdığımız konservləşdirilmiş məhsulları həmin gün istehlak edib bitirməyəcəksə, mütləq onu daha kiçik, yəni boşluqları olmayan qablarda saxlamaq lazımdır ki, orada orqanizmimizə yad mikroelementlər yaranmasın. Ülviyə Qarayeva, Rövşən Əkbərli, ATV Səhər.